20-ci fəsil. Rinat atıla-atıla vanna otağına keçib üzünü qırxdı. Sonra əynini dəyişdi. Qızı qonaq otağında qarşılamaq üçün ehtiyatla aşağı düşdü. İnna yarım saatdan sonra gəldi. Əynində göy rəngli jaket vardı. Rinat onu ilk dəfə məhz bu paltarda görmüşdü. Boz rəngli şalvar qızın bədən quruluşuna yaraşırdı. İnna əlini yavaşca irəli uzatdı. Rinat elə bildi ki, salamlaşmaq istəyir. Amma onun əlində kiçik bir oyuncaq vardı. Bu fil heykəlciyidir, İnna izah etdi. Atam onu mənim üçün Hindistandan gətirib. Xoşbəxtlik rəmzidir. Sizin atanız diplomatdır, Rinat soruşdu. Müşavirdir, qız cavab verdi. Əsasən Asiya ölkələrində işləyir. Anam isə Hindistan üzrə mütəxəssisdir. Odur ki, elə orada yaşayırlar. Onlar divanda oturdular. Lida peçenye və meyvə gətirdi. Rinat üzünün ifadəsindən başa düşdü ki, qız onun xoşuna gəlib. Lida Şəripova baxıb gülümsədi. O isə özünü görməməzliyə vurdu. Mən bilmirdim ki, siz həmin Rinat Şəripovsunuz. İnna sadəlövlüklə dedi. Axı sizi Çeryomişkidə görmüşdüm. Məgər belə məşhur bir adam Çeryomişkiyə gələ bilərdimi? Buna görə də mən sizin şəkillərinizi onunla, yəni orada görüşdüyüm adamla müqayisə etməmişdim. Yalnız Olga mənə sizin kim olduğunuzu deyəndə birdən-birə hər şeyi anladım. Heç yaxşı olmadı. Amma siz mənim dərhal xoşuma gəlmişdiniz. Rinat etiraf etdi. İndiki zamanda qızlar diskoteka və klublara kitabla gəlməyi özlərinə sıxışdırmırlar. Əvvəllər kitab adamlarda hörmət yaradırdı. İndi isə axmaqlıq kimi görünür. Yəqin ki, İnna onunla razılaşdı. Nənəm deyir ki, keçmişdə cavan oğlanlar görüşü vaxtda sevgililərinin xoşuna gəlmək üçün onlara gözəl şeirlər oxuyardılar. Tutçevin, Fetin, Bardanskinin, Pushkinin, Blokkun, ha belə Yeseninin, Yukteşenko'nun, Hozenskinin şeirlərini. Amma indi hətta poeziyanı sevdiyini deməyə də utanırsan. Səni yanlış anlaya bilərlər. Sanki biraz ağlın çatmır ya da bu dünyanın adamı deyilsən. Bəs hansı şairi daha çox bəyənirsiniz? Pastemarka. İnna fikirləşmədən cavab verdi. Bir də Brodskini. Daha çox Brodskini. Onu mənim o biri nənəm, atamın anası tanıyırdı. O Sankt Peterburgdandır. Nənəm danışır ki, Axmatovanın özü Brodskinin gələcəkdə məşhur adama çevriləcəyini deyibmiş. Hələ o vaxt hamı onun gözəl şair olacağını bilirmiş. Rinat fikirləşdi ki, bəxti gətirib. Pastemarkın və Brodskinin yaradıcılığını sevən, Remarkı və Hemingway'i oxuyan bir qıza rast gəlib. Üstəlik, İnnada xoş bir səmimiyyət vardı. Elə bil bura başqa bir dünyadan gəlmişdi. Şəripovla görüşən başqa qız və qadınlar dərhal mənfəətləri haqda düşünməyə başlayırdı. Bəlkə başqa qadınlar məhz bu səbəbdən onun xoşuna gəlmirdi. Bəlkə Rinat məhz bu səbəbdən həqiqəti onun üzünə deməkdən çəkinməyən və heç vaxt yalan danışmayan Lidaya bu qədər dəyər verirdi. Həkimlər nə deyir? Tez sağalacaqsınız? Hə, Rinat başını tərpətdi. Bəs siz Hindistana valideynlərinizin yanına getmirsinizmi? 3 dəfə. Getmirsinizmi? 3 dəfə. Ora mənim çox xoşuma gəlir. Tanışlarımızın çoxu oradan narazı qayıdır. Deyirlər ki, küçələrdə inəklər gəzir. Hər yer çirk içindədir. Həqiqətən də orada inəklər küçələrdə gəzir. Amma hindulara görə onlar müqəddəs heyvandır. Çirkli olmasına gəlincə, istəsən hər yerdə, hətta Avropada da, bizim ucqar kəndlərdə də yalnız pis şeyləri görə bilərsən. Amma gözəl şeyləri də görmək olar. Ora çox gözəldir. Gözəl məbədləri,
maraqlı insanları, xoş təbiəti var. Başqa haralarda olmusunuz? Haralarda olmamışam ki. İnna gülümsədi. Avropada, Afrikada, Asiyada. Axı mənim valideynlərim diplomatdır. Mən 5-ci sinifə qədər hər yerə onlarla birlikdə gedirdim. Çox maraqlı idi. Onlar 3 saata yaxın söhbət etdilər. Renat hər şeyi yaddan çıxartmışdı. İnna saata baxmasaydı, hələ bir o qədər də söhbət edə bilərdilər. Artıq gecdir. İnna üzrxaqlıqla dedi. Deyəsən vaxtınızı çox almışam. Həddən artıq, Renat gülümsədi. Xoşbəxt görünürdü. Mən sizdən sabah yenə bura gəlməyinizi xahiş edə bilərəmmi? Bəli, qız dərhal cavab verdi. Gələrsiniz? Əlbəttə, əlbəttə gələrəm. Sizinlə söhbət etmək çox maraqlıdır. O qədər çox şey bilirsiniz ki, mən sizinlə danışdıqca daim fikirləşirdim ki, hələ nə qədər çox şeyi bilmirəm. Həm də aramızda necə böyük bir məsafə var. Şəripov bu cür sözləri çoxdan eşitmirdi. Halbuki bir vaxtlar yaxşı jurnalist hesab olunurdu. Hətta onu irəli çəkmək, baş redaktorun mavini vəzifəsinə təyin etmək istəyirdilər. Mən sizi gözləyəcəyim. Renat yerindən qalxdı. Gələcəyim. Qız otaqdan çıxanda söz verdi. Sağ olun. Maşın aşağıda sizi gözləyir, Renat dedi. Necə maşındır? İnna soruşdu. Mənim maşınlardan başım çıxmır. Yaxşı olar ki, nömrəsini deyəsiniz. İnna gəldiyi maşının markasına da fikir verməmişdi. Renat gülümsədi. Bu qız getdikcə daha çox xoşuna gəlirdi. İnna getdikdən sonra Lida qab-qacağı yığışdırmaq üçün otağa girdi. Siz hələ evə getməmisiniz? Renat təəccübləndi. Artıq gecdir. Qonağınız vardı. Özünüz də yeriyə bilmirsiniz. Lida izah etdi. Birdən sizə nəsə lazım olardı. İndi deyərəm sizi maşınla evə apararlar. Şəripov telefonun dəstəyini qaldırdı. Vacib deyil, Lida bildirdi. Sizin yeni tanışınız xoşuma gəldi. Əvvəl bura gələn qızlara heç bənzəmir. Onlar dərhal yuxarı yataq otağına qaçırdılar ki, özlərinin ən yaxşı keyfiyyətlərini nümayiş etdirsinlər. Bu qız isə qonaq otağında oturub sizinlə nəsr və poeziya haqqında söhbət edirdi. O da sizin kimi filoloqdur. Mən bunu başa düşmüşdüm. Amma bu qız indiki zaman üçün həddən artıq aciz və sadəlövhdür. Sanki uzun müddət buralarda yaşamayıb. Həqiqətən elədir. Onun valideynləri diplomatdır. Onlarla birlikdə müxtəlif ölkələrdə yaşayıb. Bu dərhal hiss olunur. O yaxşı qızdır. Sadəlövh və təmizdir. Harda tanış olmuşsunuz? Çeyrəmişkidə. Qız ora rəfiqəsinin yanına gəlmişdi. Bəxtiniz gətirib. Lida qabları mətbəxə apardı. Sonra yenə qonaq otağına qayıtdı. Biraz da şəxsi söhbət etmək olarmı? Lida, bilirsiniz ki, mənim sizdən gizli sözüm yoxdur. Nə demək istəyirdiniz? Tamara haqqında. Başa düşmürəm. Tamaranın bu məsələyə nə dəxli var? Siz həmişə onun xətrinə dəyirsiniz. Xətrinə dəyirəm. Onun özü də deyir ki, maaşı federal nazirlərin maaşından çoxdur. Sözlərimə görə üzr istəyirəm, amma siz onunla öz itiniz kimi davranırsınız. Sizə lazım olanda əmr edirsiniz ki, ayaqlarınızın altına düşsün. Lazım olmayanda çubuqla başından vurub qovursunuz. Məgər siz onun xoşuna gəldiyinizi başa düşmürsünüz? Mən heç nə anlamıram. Renat çaşıb qaldı. Gah İnnanı seçdiyimə görə məni tərifləyirsiniz, gah da Tamaranın xoşuna gəldiyimi deyirsiniz. Mən nə etməliyim? İkiləşim, yoxsa ikisinin də dalınca düşüm? Heç kimin dalınca düşmək lazım deyil. Lida içini çəkdi. Sizin İnnadan xoşunuz gəlir. Onunla görüşə bilərsiniz. Bu cür qızlar yaxşı həyat yoldaşı olur. İndiki zamanda dürüst və tərbiyəli qızları qiymətləndirmirlər. Mənim qızım çox narahatdır ki, bakirə halda ərə getməli olacaq. Onun yaxşı bir adaxlısı var. Oğlan belə hesab edir ki, qız ərə getməzdən əvvəl intim əlaqədə olmamalıdır. Rəfiqələr isə qızıma gülür. 19 yaşlı bakirə deyirlər. Axmaq adlandırırlar.
Bəs siz ona nə məsləhət görürsünüz? Heç nəyə fikir verməyib, olduğu kimi qalmağı. Əgər onlar bir-birlərini sevirlərsə, birlikdə ola bilərlər. Sevmirlərsə, deməli, qismət deyilmiş. Bunun İnna və Tamara ilə nə əlaqəsi var? İnna bəyəndiyiniz qızdır. Siz onunla görüşə bilərsiniz. Tamara isə axı sizdən heç nə gözləmir. Daha doğrusu, tamamilə başqa şeylər gözləyir. O başa düşür ki, heç vaxt sizin sevgiliniz yaxud arvadınız olmayacaq. Bu ona heç lazım da deyil. Siz onun barəsində həddən artıq çox şey bilirsiniz. O da sizin haqqınızda çox şey bilir. Belə bir evlilik ikiniz üçün də əzaba çevrilərdi. Amma vacib deyil ki, siz öz kişi xarakterinizi nümayiş etdirəsiniz. Ona qarşı daha səbirli, daha yumuşaq ola bilərsiniz. Başa düşdüm. Deməli, mən İnna ilə evlənməli, Tamara ilə isə sadəcə görüşməliyəm. Təxminən belə. Yox, elə demədim. Demədiyim sözləri mənim əvəzimə tamamlamaq lazım deyil. İnna isə həqiqətən yaxşı qızdır. Lida otaqdan çıxdı. Ertəsi gün sürücü yenə İnnanı Şəripovun mənzilinə gətirdi. Onlar gecə yarısına qədər söhbət etdilər. Nəhayət qız saata baxdı və qorxdu. Artıq çox gec idi. Onlar bir-birlərinin əlini sıxaraq sağollaşdılar. Bu, Renatın son bir neçə ayda keçirdiyi görüşlərin hamısından qat-qat xoş və romantik idi. Bir neçə gün beləcə keçdi. Bir dəfə onlar bir-birlərinə lap yaxın oturmuşdular. Bu vaxt Renat qızın tərəvətli nəfəsini hiss etdi. Sonrası yuxu kimi idi. Bir saniyədən sonra onların dodaqları bir-birlərinə toxundu. Renat fikirləşdi ki, İnna qorxacaq, çığıracaq, ağlayacaq və qaçıb gedəcək. Amma İnna qaçmadı. O bacarıqsız şəkildə öpüşür. Həyatında ilk dəfə öpüşən qızlar kimi yalnız dodaqlarını onun dodaqlarına toxundurur, dilini gəzdirir və dişlərini bərk-bərk sıxırdı. Lakin bu Renatın həyatındakı ən romantik öpüş idi. Bəlkə ona görə ki, birinci arvadı Liza cavanlıqda onun sadəcə xoşuna gəlirdi. Amma indi Renat ömründə birinci dəfədir ki, vurulmuşdu. İnna ondan yavaşca aralandı. Tərləmiş eynəyini düzəltdi. Deyəsən, mənim getmək vaxtımdır, deyə pıçıldadı. Amma mənə elə gəlir ki, siz qorxmusunuz. Renat da pıçıltı ilə danışdı. Hə, qız etiraf etdi. Mən heç vaxt heç kimlə öpüşməmişəm. Renat ona tərəf əyildi. İnna eynəyini çıxartdı. Bu dəfəki öpüş daha uzun çəkdi. Biraz da davam etsə, huşumu itirəcəyəm. Qız etiraf etdi. Bu çox güclü duyğudur. Mən buna çox tab gətirə bilmərəm. Mən də. Renat özünə mat qalmışdı. Hətta qollarını qaldırıb qızı qucaqlamağa da cürət etmirdi. Ona mane olan ayağındakı yaranın ağrısı deyildi. İnna onun üçün elə yüksəkdə dayanırdı ki, ağlında çirkin istəklərə yer qalmırdı. Həmin axşam İnna getdi. Ertəsi gün isə gəlmədi. Qızın dalınca göndərilən maşın axşam saat 8-ə qədər gözləyib geri qayıtdı. Renat ona zəng vurdu, amma İnnanın mobil telefonu söndürülmüşdü. Ev telefonuna isə cavab vermirdi. Şəripov nə edəcəyini bilmirdi. Tələti onu axtarmağa göndərmək istəyirdi ki, qızın özü zəng vurdu. Mən xəstəxanada nənəmin yanındaydım. İnna günahkar səslə bildirdi. Telefonum sönmüşdü. Yandırmağı unutmuşam. O qədər fərqli təəssüratlar oldu ki, mən hər şeyi unutdum. Amma sabah mütləq görüşəcəyik. Mütləq gələcəyim. Qız söz verdi. İnna ertəsi gün saat 6-da onun yanına gəldi. Öpüşlərinin müddəti getdikcə daha da uzanırdı. Nəhayət Renat qərara gəlib əlini qaldırdı və qızın çiyninə toxundu. İnna bir qədər gərildi, amma sonra sakitləşdi.
Renat onu qucaqlayıb özünə sıxdı. Bu axşam da keçdi. Ertəsi gün Kutyavinin ideyası əsasında məhkəmə dinlənməsi təyin olunmuşdu. İnna günorta saat 3-də dərsdən çıxan kimi Renatın yanına gəldi. Onlar birlikdə nahar etdikdən sonra getdikcə dərinləşən öpüşmə zəhni ayinə başladılar. Renat bu dəfə həmişəkindən daha artıq sərbəstliyə yol verdi. İnna qətiyyətlə ondan aralandı. İlk dəfə idi ki, belə edirdi. Yox, belə olmaz, dedi. İncimə, mən hələ buna hazır deyiləm. Bəlkə həddən artıq geridə qalmışam. Amma belə hesab edirəm ki, hər şey biraz başqa cür olmalıdır. Daha təntənəli, daha gözəl. Başqa qızlarda olduğu kimi yox. Ürəkləri istəyir və yatırlar. Mən belə bacarmıram. Renat gülümsədi. Mən nə qədər lazımdırsa, o qədər gözləyərəm. O qədər çox demədim. İnna da gülümsədi. Axşam qapı döyüldü. Renat gedib qapını açdı. Tələt idi. Kərimin göndərdiyi zərfi gətirmişdi. Ertəsi gün məhkəmədə idilər. Plavnik, Tamara və Renat vəkil Rezon və onun müştərisinə qarşı. Hakimlər məhkəməyə gələnlərin formal yoxlanışına keçirdilər. Sonra iddia ərizələri, müxtəlif məhkəmələrin qərarları və nəhayət Kutyavinin iddia ərizəsi oxundu. Sonra isə söz vəkil Plavnikə verildi. O çox söz dedi. Kutyavinin öz uşağından necə imtina etməsindən, Renatanın işi məhkəməyə verərək onun atalığını sübuta yetirməsindən danışdı. Renatadan qalan sənədləri, ekspertlərin yekun rəyini və əvvəlki məhkəmənin qərarlarını nümayiş etdirdi. Üzr istəyirəm. Hakim onun sözünü kəsdi. Həmin məhkəmə vətəndaş Kutyavinin atalığını təsdiq edən qərar çıxarıb. Bu isə iddiasının xeyrinədir. Amma bu uşağın anasının şikayətindən və ekspertlərin rəyindən sonra baş verib. Hazırda məhkəmə ekspertizanın yekun rəyinə əsaslanır. Hakim təkid etdi. Bu isə uşağın əsl atası olan iddiasının xeyrinədir. Plavnik pərt olsa da danışmağa davam etdi. O belə hesab edirdi ki, Fransa məhkəməsi Renat Şəripovun varislik hüququnu hələlik bütün bəndlər üzrə tam qəbul etmədiyi üçün dinləmələri başqa vaxta keçirmək lazımdır. Hakim bu tələbi də rədd etdi və bildirdi ki, hazırda söhbət Kutyavinin alacağı konkret bir məbləğdən yox, ona öz oğlundan keçən vərəsəlik hüququnun müəyyən edilməsindən gedir. Plavnik başqa bir müraciət də etdi. Bildirdi ki, Gulüşenkonun varislərinin maraqlarını təmsil edən fransız vəkillər Durmo və Leclerc onlar Moskvaya gələnədək məhkəmə iclasının təxirə salınmasını xahiş edirlər. Lakin hakim bu müraciəti də rədd etdi və bildirdi ki, fransız vəkillər Moskvaya dəvət etmək üçün cavabdehin kifayət qədər vaxtı fransız vəkilləri dəvət etmək üçün Moskvaya dəvət etmək üçün kifayət qədər vaxtı olub. Yosif Borisovich tamam pərt oldu və öz yerində əyləşdi. Renat onun əsəbi halda donquldandığını eşitdi. Zərər yoxdur, Plavnik dedi. Biz onsuz da apellyasiyaya şikayət verəcəyik. Qoy istədikləri qərarı çıxartsınlar. Bu vaxt Renat vəkil Rezonun üzündəki gizli təbəssümü sezdi. Hakim qarşı tərəfin vəkilinə söz verdi. Rezon öz nitqini məharətlə qurmuşdu. Oğlundan ayrı düşmüş atanın həmin illər ərzində necə əzab çəkdiyindən, uzun müddət balasından uzaqda qalmasından, necə narahatlıq keçirdiyindən danışırdı. Duyğuları azaldın. Hakim gözlənilmədən dedi. Faktlar əsasında danışın. Rezon razılaşaraq başını tərpətdi. O, Rusiya məhkəməsinin Kutyavinin atalığını təsdiq edən qərarı, Fransa məhkəməsinin isə başqa varislər öz hüquqlarını
bəyan etmədikləri üçün Renat Şəripovu varislərdən biri kimi təsdiqləyən qərarı haqda danışdı. Rezun vurğuladı ki, Şəripovun vərəsəlik hüququ Ukrayna və Rusiyada hələlik tam təsdiq olunmadığı halda o artıq Fransadakı aktivlərini Belçika vətəndaşı Voldemar Leruya verib. Rezun sözünü bu cür yekunlaşdırdı ki, beləliklə söhbət bütün mülkiyyətə həbs qoyulmasından getməlidir. Belə bir qərar qanuni və varislərin ortaya çıxıb kapitaldan paylarını alacağı vaxta qədər mülkiyyətin dağıdılmasının qarşısını alacaq. Belə olacağını bilirdim. Yosif Borisoviç köks ötürdü. Onlar mülkiyyətə həbs qoyaraq işi uzadacaqlar. O halda biz həbsi qaldırmaq üçün barışığa getməli olacaq. Əks halda bu məhkəmə işi heç vaxt bitməyəcək. Rezun o vaxt bu səbəbdən Kutyavinə məsləhət gördü ki, sizin təklif etdiyiniz 3 milyon dollardan imtina etsin. Çünki daha çox uz qazanmaq istəyir. Həm özü, həm də müştərisi üçün. Rezun sözünü bitirdi. Kimin sualı var? Hakim soruşdu. Heç kimin. Siz əyləşə bilərsiniz. Üzr istəyirəm, möhtərəm hakim. Renat çəliyinə söykənib çətinliklə ayağa qalxdı. Mənim qarşı tərəfin vəkilinə bir neçə sualım var. Buyurun, hakim icazə verdi. Əgər ayaqüstü dayanmaq sizin üçün çətindirsə, suallarınızı oturaraq da verə bilərsiniz. Yox, ayaqüstü dayanaram. Renat cavab verdi. Birinci sual. Vəkil Rezun nəyə əsasən belə hesab edir ki, mənim vərəsəlik hüququm sübut olunmayıb və mən dayım Vladimir Aleksey Arkadyeviç Glushenko'nun mülkiyyətinin varisi sayılmıram. Həmin sadə faktı əsasən ki, onun vəsiyyətnaməsi yoxdur. Rezun gülümsədi. Bir halda ki, hüquqi qaydalar əsasında tərtib edilmiş vəsiyyətnamə yoxdur, bu işə mərhum Glushenko'nun mülkiyyət və aktivlərinin mövcud olduğu bütün ölkələrin məhkəmələrində ümumi şəkildə baxılmalıdır. Nə qədər ki, həmin ölkələrin məhkəmələrinin hamısı sizin vərəsəlik hüququnuzu təsdiq etməyib, bütün mülkiyyəti idarə edə bilməzsiniz. Əgər Rusiyadakı hər hansı bir zavod Fransa məhkəməsinin qərarına yaxud Antibdəki villa Rusiya məhkəməsinin qərarına əsasən sizin ixtiyarınıza verilərsə, bu məntiqsiz nəticə olur. Bu açıq-aşkar cəfəngiyatdır. Nə qədər ki, siz həmin ölkələrdə mülkiyyətə və bank hesablarına aid hüquqlarınızı təsdiqləməmisiniz, hüquqi cəhətdən mütləq varis sayıla bilməzsiniz. Məsələ burasındadır ki, Glushenko təkcə Fransa yox, həm də Ukrayna vətəndaşı idi. İkinci sual. Belə bir vəsiyyətnamənin olması Vəkil Rezunun müştərisi Vyamin Alekseyevich Kutyavinin iddiasını aradan qaldıra bilərmi? Rezun sualda nəsə bir tələb olduğunu hiss etdi. Dönüb Kutyavinə baxdı. Müştərisi sakitcə gülümsəyirdi. Rezun fikirləşdi ki, bu vəziyyətdə ehtiyat etmək axmaqlıqdır. Glushenko çoxdan ölüb və indiyədək heç bir vəsiyyətnamə ortaya çıxmayıb. Bundan sonra da çıxması mümkün deyil. Deməli, qətiyyətlə hərəkət etmək olar. Ona görə də ehtiyatla izah etdi. Fransa qanunlarına görə mülkiyyət sahibi arvadını və uşaqlarını mülkiyyətin müəyyən bir hissəsindən mərhum etməmək şərti ilə öz sərvətini vəsiyyətnamədə qeyd etdiyi istənilən şəxsə verə bilər. Uşaq Glushenko tərəfindən onların ölümünə 6 ay qalmış övladlığa götürülüb. Bu səbəbdən o da bütün başqa iddiaçılar kimi varis sayılır. Rezun Plavnikə baxır və onun necə əsəbləşdiyini görürdü. Ona görə də qəti əmin oldu ki, artıq işi udmaq üzrədirlər. Rusiya qanunlarına görə həddi buluğa çatmamış uşaqlar, hətta ata bu barədə vəsiyyətnamədə xüsusi olaraq qeyd etsə belə, miras payından mərhum edilə bilməzlər. Heç kimin öz arvadını və həddi buluğa çatmamış övladını miras payından məhrum etmək hüququ yoxdur. Beləliklə, müştərim Kutyavini vərəsəlik hüququndan məhrum etmək üçün mərhum
Vladimir Arkadiyevich Gülşenko hüquqi qaydada atalıqdan imtina etməli və Rinat Şəripovun adına vəsiyyətnamə yazıb rəsmiləşdirməli idi. Əlimizdə bu cür sənədlər olmadığı üçün hətta Fransa həm də Rusiya qanunlarına görə həmin uşağın Gülşenkonun qanuni oğlu olduğunu təsdiq etməyə ixtiyarımız var. Deməli, vəsiyyətnamədə qeyd olunmasa belə, həmin uşaq mirasdan pay almaq hüququna malik idi. Uyğun olaraq Rusiya vətəndaşı Kutyavin də birinci dərəcəli varis kimi mülkiyyətin müəyyən hissəsini almaq hüququna malikdir. Axı, özünüz deyirdiniz ki, hüquqi cəhətdən onun atası Gülşenko olub. Plavnik yerindən çıxırdı. Yerdən danışmayın, hakim ona iradını bildirdi. Düzdür, Rezun sevincək dedi. Biyoloji atası idi. Kutyavin atası isə Kutyavindir. Bu da qanuni şəkildə təsdiq edilib. Cavabdehin başqa sualı yoxdur ki, o çəliyinə söykənmiş Renata tamamilə ruhdan düşmüş Plavnikə, qaşqabağını sallamış Tamaraya qalib ədası ilə baxırdı. Biz demək olar ki, qalib gəlmişik. Rezun müştərisinə baxıb pısıldadı. Kutyavin sevincini bürüzə vermədən gülümsədi. Mənim başqa sualım yoxdur, Renat dedi. Amma məhkəmədən xahiş edirəm ki, Vladimir Arkadiyevich Gülşenkonun rus və fransız dillərində tərtib olunmuş və hər iki ölkənin notariusu tərəfindən təsdiqlənmiş vəsiyyətnaməsi işə əlavə edilsin. Hansı vəsiyyətnamə? Plavnik diksindi. Siz nədən danışırsınız? Renat sənədləri Tamaraya uzatdı. O isə ayağa qalxıb incə yerişlə hakimə yaxınlaşdı və kağızları ona verdi. Sənədlərin bir nüsxəsini də Rezuna təqdim etdi. Sonra geri qayıdıb başqa nüsxəni vəkil Plavnikin masasının üstünə qoymaq istədi. Plavnik vəsiyyətnamələri səbirsizliklə onun əlindən dartıb aldı. Hər iki vəsiyyətnamə Vladimir Arkadiyevich Gülşenkonun öz əli ilə tərtib edilmiş, imzası notarius tərəfindən təsdiq olunmuşdu. Hər iki dildə tərtib olunmuş vahid mətnə görə Gülşenko bütün daşınar və daşınmaz əmlakını qohumu Rinat Ravilyeviç Şəripova, kiçik bacısının oğluna vəsiyyət edirdi. Amma belə bir şey ola bilməz. Plavnik Renatın üzünə baxıb qorxa-qorxa mızıldandı. Bu mümkün deyil. Axı o çoxdan ölüb, çoxdan həlak olub. Bu xəbər sanki vəkil Rezunu öz ağırlığı altında əzmişdi. Heç nə anlamayan və artıq qələbə sevincini yaşamaqda olan Kutyavin vəkili silkələyərək nə baş verdiyini soruşdu. Bu vəsiyyətnamə hardandır? Yosif Borisoviç nəhayət başını qaldırıb qorxa-qorxa Renata baxaraq soruşdu. Siz bunu hardan almışsınız? Axı o sağlığında sizi tanımırdı. Bu hardandır? Oradan. Renat başını tərpətdi. O hələ də ayaq üstə dayanmışdı. Hakim vəsiyyətnamənin məzmunu ilə tanış olub, vəkillərin üzünə baxdı. Yaranmış yeni vəziyyətə görə məhkəmə iclasının başqa günə keçirildiyini elan etmək istəyirdi ki, Rezun yerindən sıçradı. Hətta hüquqi cəhətdən Şəripov varis sayılsa belə, Rusiya qanunlarına əsasən Gülşenko qanuni şəkildə övladlığa götürdüyü və anası Rusiya vətəndaşı olan uşağı miras payından məhrum edə bilməzdi. Bizim qanunlara əsasən bu vəsiyyətnamənin hüquqi qüvvəsi yoxdur. Var, hakim etiraz etdi. Gülşenko uşağı həlak olmazdan 6 ay əvvəl övladlığa götürüb. Vəsiyyətnamə isə hadisədən 8 ay qabaq tərtib edilib. Burada tarixlər qeyd olunub. Elədir, Rezun onunla razılaşmağa məcbur oldu. Amma Gülşenko 2 ay sonra uşağı övladlığa götürüb. Buna görə də biz məhkəmə vasitəsilə vəsiyyətnaməyə etiraz edə bilərik. Düzdür, hakim başını tərpətdi. Amma hələlik, dayanın, möhtərəm hakim. Renat dedi, mən hələ sözümü bitirməmişəm. Plavnik təəccüblə müştərisinə baxırdı. Belə görünürdü ki, onun haqqında çox az şey bilir. Renat məhkəməyə gətirdiyi portfelin içindən yenə bir dəstə kağız çıxartdı. Xahiş edirəm, məhkəmə bu sənədlərlə də tanış olsun. Fransa məhkəməsinin yuxarı
intensasiyası tərəfindən təsdiq olunmuş qərardır. Olduqca şəxsi xarakter daşıyan dərin mənəvi və əxlaqi səbəblərə görə cənab Qulişenko arvadının uşağı olan oğlanı hüquqi cəhətdən övladlığa götürməkdən imtina etmək qərarına gəlib. Bu da rus dilinə tərcümə olunmuş və Rusiyanın Parisdəki səfirliyi tərəfindən təsdiqlənmiş sənədlər. Tamara yenə gülümsədi və sənədləri paylamağa başladı. Yox, Rezun qışqırdı. Bunlar saxtadır, qondarmadır. Belə bir şey mümkün deyil. O vaxt heç Kutyavinin özü də bilmirdi ki, məhkəməyə müraciət etməli olacaq. Heç kim bilmirdi ki, onlar həlak olacaq. Hər şey məhz bu cür baş verəcək. Bu saxtakarlıqdır. Qulişenko övladlığa götürməkdən imtina edə bilməzdi. Burada bizim Fransadakı səfirliyimizin möhrü və imzalar var. Hakim sərt şəkildə bildirdi. Sənəddən görünür ki, Qulişenko ölməmişdən 3 ay əvvəl övladlığa qəbul etmək haqqındakı xahişini geri götürmək barəsində müraciət edib. Sənədlər 5 gün əvvəl bizim səfirlikdə təsdiq olunub. Burada səfirliyin telefon nömrələri var. Cənab vəkil, bunu yoxlamaq çox asandır. Düşünürəm ki, qarşı tərəfi fırıldaqçılıqda ittiham etmək sizin xeyrinizə. Düşünmürəm ki, sizin xeyrinizə olsun. Onlar buna görə sizi məhkəməyə verə bilərlər. Yeni sənədlərin surətlərini almış Plavnik əlini ürəyinin üstünə qoymuşdu. Bütün həyatı boyunca məhkəmə zamanı belə hədiyyələr aldığı olmamışdı. İlahi, o inamla dedi. Deməli, həqiqətən möcüzələr olurmuş. Tamara Renata baxıb fikrə getdi. O Şəripovun kiminlə telefonda hansısa sənədlər barədə danışdığını xatırlamışdı. Həmin vaxt Tamara əmin idi ki, zəng Kiyevdən gəlib. Bəlkə onda Parisdən zəng etmişdilər. Tamara yenə dönüb Renata baxdı. Doğrudanmı o belə dəhşətli bir sirri bilir və susur? Doğrudanmı onun dayısı sağdır? O halda belə çıxır ki, ailəsinin ölümünü Qulişenkonun özü təşkil edib. Tamara diksindi. Bu barədə fikirləşmək belə adamı dəhşətə gətirirdi. Hakim sənədlərə göz gəzdirdi. Qaşqabağını tökmüş Rezuna, əzandan boğulan Plavnikə soyuqqanlı şəkildə ayaq üstə dayanmış Şəripova baxdı və qərarını elan etdi. Kutyavinin iddiası rədd edilsin. Yalnız Renat Ravilyeviç Şəripov Qulişenkonun varisi sayıla bilər. Sənədlərə əsasən vəsiyyətnamə onun adına tərtib olunub. Uşaq isə öldüyü zaman artıq Qulişenkonun oğlu sayılmırdı. Çəkic zərbəsi göy gurultusu kimi səsləndi. Rezun göz götürdü və bu acı nəticəyə sakitcə tab gətirməli oldu. Plavnik sevincindən az qala ağlayacaqdı. O işin belə bir istiqamət alacağını gözləmirdi. Renat çəliyinə sökənərək qapıya tərəf getdi. Bu vaxt Tamara özünü ona çatdırdı. Siz mənim təsəvvür etdiyimdən də böyük və qorxulu adam imişsiniz, dedi. Yəni siz başqa bir dünya ilə əlaqə yaradıb oradan sənədlər ala bilmişsiniz? Məncə sizi çox adam yaxşı tanımır. Siz əsl dayınıza layiq bacı olsunuz. Renat gülümsədi. Fikirləşdi ki, belə bir məqamda bu sözlər ən yaxşı tərifdir. Ölənlər haqqında düşünmək istəmirdi. O bugün qalib gəlmişdi. Ən əsas məsələ də bu idi. 20-ci fəslin sonu.